13 oktyabr, Xankəndi. Boşalmış şəhərin tənha küçələrinin görüntüləri xarici mediada yayılır. Necə deyərlər, küçələrdə it uluyur. Düşmən silah-sursatı döyüş meydanında qoyub qaçır. Azərbaycan xalqı isə əlindən gələni əskərindən əsirgəmir. Azərbaycan bayrağı artıq Hadrutda dalğalanır. Müdafiə Nazirliyi Hadrutdan növbəti görüntüləri paylaşır. Əcdadlarımızın bizə yadigar olan üç rəngli bayrağımız artıq Hadrutun mərkəzində taxılır. Yaşasın Azərbaycan! Yaşasın Azərbaycan ordusu! Yaşasın Azərbaycan əskəri! Xeyirlə şəhər bərabərdir. Bu günlərdə xalq hər zəfər xəbərinin sonrasında növbəti erməni vəkilinə hiləsinə hazırdır. Ateş! Bəli, qələbə asan başa gəlmir. Amma həm də əminik ki, şanlı ordumuz bugünədək axıdılan hər damla qanın da, yaşın da qisasını düşməndən döyüş meydanında alacaq. Fəxr edirik ki, vətənimizin müdafiəsində dururuq.